Rusiyalı siyasetçi Liberal Demokratik Partiyasının sədri və Dövlət Dumasının deputatı Vladimir Jirinovskinin 75 yaşında öldüyü xəbəri yayılıb. Bu barədə hakimiyyətə yaxınlığı ilə bilinən Maş Telegram kanalı məlumat yayıb. Bildirilib ki, siyasetçi bugün səhər yerli vaxtla 10:45-də keçinib. O son günlərini komada keçirib. Lakin Jirinovskinin ölümü təksib olunub. Bu barədə Dövlət Dumasının sədri Vyacheslav Volodin Telegramda yazıb. Stat: Vladimir Volovich Jirinovskinin səhhəti ilə bağlı narahat olan hər kəsə əmin etmək istəyirəm. O sağdır. Onun vəziyyəti həqiqətən ağırdır. Bugün o KT müayinəsindən keçib. Biz ondan narahatıq. Həkimlər onun üçün mübarizə aparır. Statın sonu.